Mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimizin acil şifa təhmalarına sələbat zükredək. Allahümme səllə ələ Muhammed Ali Muhammed. Din uğrunda, vətən uğrunda başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda, İmam Hüseyin əleyhissalam, yarı ənsarı əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş igid, cəsur, qəhrəman şəhidlərimizin ruhlarını salavatla yad edək. Canlı şəhidlərimiz olan qazilərimiz və hal-hazırda aramızda olan o fədakar qəhrəman igidlərimiz var. Onların da səlamətçiliyinə və fiziki baxımdan əziyyət çəkən və narahat olanların da acil şifa təhmalarına sələvat zikredək. Zəmanı İmami Ağamız İmami Zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb bu həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat zikredək. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi şrahli sadri ve yessirli emri ve hlul 'uqdatan min lisani yafqahu qawli. Nahmeduke ya men yuhibbu min 'ibadihi al-haya ve huvellezî yatlubu minhum as-sitra vel-'afaf. والصلاة والسلام على نبي الأنام الذي قال إن الحياء زينة الإسلام أما بعد فقال الله السلام في محكم الكلام فيستحي منكم والله لا يستحي من الحق صدق الله العلي العظيم Peyğəmbər alı, Peyğəmbərə sələvat zikredək. Allahümme səllə ələ Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm böyüklərimə, əzizlərimə və xüsusilə aramızda olan Seyyid Peyğəmbər nəslinin ləyaqətli davamçılarına və səsimizi eşidən, bizi izləyən, dinləyən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları və xüsusilə qəlbimizin dərinliyindən heç kəsə deyə bilməyib Allahla öz aramızda olan o hacətləri, mətləbləri bizdən qəbul eləsin. Amin. Bildiyimiz kimi bugün cümə günüdür, cümə Seyyidül Əyyamdır, həftə günləri içərisində hədislərdə varımızdır. Ən ruzili, ən bərəkətli, ən xeyirli bir gündür. Bir sözlə, günəşin üzərinə düşdüyü nurani günlərdən və Quran hədislərə istinad etdikdə sonuncu xilaskarımızın, höccətimizin, zəmanə imamımızın gəliş günüdür. Bir gündür ki, o həzrət gəlişi ilə yer üzərindən haqsızlığı aparıb, haqqı, ədalətsizliyi aparıb, ədaləti, zülmü, sitəmi, nifaqısa yer üzərindən kəsərək, götürərək sülhü, əmniyyəti yer üzərində bərqərar edəcəyi gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin inşallah. Və əgər ömrümüz vəfa qılmazsa, həmin günü görə bilməriksə, Allah həmin günə qədər öz vəzifəsini tam, dürüst yerinə yetirən bəndələrdən bizləri qərar versin inşallah. Hər həftə bir müxtəlif bir mövzu ətrafında bölüşürük, Qur'an-ı Kerimdən və hədislərdən danışırıq. Bugünkü cümə söhbətimizdə sizinlə həya mövzusunda, bu həmi kişiyə, həmi qadına, həm cavana, həm qocaya, büsbütünlükdə bütün insanlara, bəşəriyyətə gərəkən, lazım olan bir mövzudur. Uca Rəbbimiz
Qur'an-ı Kerimdə Hədis surəsinin 4-cü ayəsində buyurur Peyğəmbər salavatullahın vasitəsilə ki insanlara çatdır Və huvə məkum eynə mə kuntum Və Allahü bimə təamelunə basir Ya Peyğəmbər İnsanlara söylə ki, o sizinlə birlikdədir. Siz harda olursunuzsa olun, o sizinlədir və Allah sizin bütün etdiklərinizi görür və bütün etdiklərinizdən xəbərdardır. Doğrudan əgər bir insan bütün işlərində Allahın onun gördüyünü dərk etmiş olsa, bilmiş olsa Allahdan həya edər. Bu günahlar, bu qətlamlar, bu hadisələr, bu dünyada bu keşməkeşli olayların hamısı əslində insanda uca Rəbbimizin hər bir an insanla bir yerdə olmasını, hazır və nazir olmasını bilməməsindən və ya bilib etina etməməsindən irəli gəlir. Bu həya hissi bizim daxili və eyni zamanda da fitri bir hissidir. Yəni insanın xilqətində onun xəmri ilə yoğurulan hisslərdən biridir. Yəqin ki, müşahidə edibsiz, Allah övladı olmayanlara gözəl pay versin. Maddi müəyyən səbəblərdən ailə qura bilməyən gənclərimizə gözəl ailə qurmağı və salihə zövcə və xanımlara salih zövc nəsib eləsin inşallah. O görürsən, uşaq müəyyən qədər, müəyyən yaş uşaqlarda bəzən o əqli baxımdan yaş fərq eləyə bilər. Müəyyən yaşdan sonra görürsən, utanc hissi olur. Məsələn, sən deməsən də öz geyimlərini, məsələn, qarşı tərəfdən özünü göstərməkdən çəkinir. Oğlan olsun, qız olsun, fərq eləməz. Bu, onun fitrətindən, onun o genofonunda, xilqətində olan təbii hissin bir uzəsidir. Yəni, bu həya hissi İnsanın fitrətində olduğundan o cür uşaq görürsən, əynindən paltarı düşəndə utanır. Və istənilən yaşda, baxın, insan o, öz leksikonumuzda, dilimizdə olan bir söz var, ar eləmək. Məsələn, hətta zərbi məsələlərimizdə də var, deyir, utanmasını oynamağa nə var? Yəni, bu utanmaq həmin o həya hissidir. Ar eləmək, məsələn, o böyük-kiçik məsələləri, xüsusilə bəzi söz və hərəkətlərdə insan həyasına görə nələrdənsə çəkinir. Hətta bu həya məsələsi dinimizdə o qədər mühümdür ki, hədislərdə keçir ki, La dinə mən, la həya ələ. Həyası olmayanın dini də olmaz. Yəni, əgər sən həya eləməsən, dində olmuş olsan belə yenə günah eləyəcəksən. Namaz qılıb həya Allahdan utanc hissi olmasa, yenə yalan danışacaqsan. İndi deyə bilərsən ki, namaz qılmaq hara, yalan danışmaq hara, qeybət eləmək hara, namaz qılmaq hara. Amma insanda həya hissi gedərsə və həya hissi olmazsa, günahlara insan ayaq açır. O baxımdan, hətta hədislərdə Peyğəmbər salavatullahın kəlamında var ki, Həzrət buyurur, İnnəl həyəə ziynətül İslam. Həyə İslamın ziynətidir. Məsələn, insana paltar necə ziynətdir? İslama da həyə paltar təkidir. Yəni, həyalı olmaq, İslamın ziynətidir və gözəlliyidir. Demək, həya məsələsi qadın-kişi fərq eləməz,
Amma hədislərdə varımızdır, Peyğəmbər salavatullah buyurur ki, həya istər qadında olsun, istər kişidə yaxşıdır, amma qadında olsa daha yaxşıdır. Yəni, hər ikisində yaxşıdır. Amma qadında olsa daha yaxşıdır. Ümumiyyətlə, belə bir başlıqda hədis var ki, bir neçə şey var, bir neçə kəsdə olsa daha yaxşıdır. Məsələn, səbir özü-özlüyündə yaxşı bir şeydir. Cavan olsun, qoca olsun, varlı olsun, kasıb olsun, fərq eləməz. Yəni, səbrin özü-özlüyündə gözəl olduğunu heç kim dana bilməz. Amma yoxsul insanda, kasıb insanda səbrin olması daha yaxşıdır. Bilirsinizmi niyə? Allah heç kimi yoxsulluqla, fəqirliklə imtahana, sınağa çəkməsin. Xüsusilə ailə başçısını, kişini, balaları ailəsi yanında xəcalətli, şərməndə eləməsin. Yoxsulluğun, fəqirliyin küfrə açdığı qapı qədəri yaxın ikinci bir qapı yoxdur. Yəni, yoxsulluq insanı yalana vadar eləyər, yoxsulluq insanı böhtana vadar eləyər. Bir sözlə, insan əqidəsindən belə dəyişə bilər. Məyər biz zamanında ehtiyac üzündən bu sələf və yaxud da özlərini xavariç, indi təkvirçi, vəhabi adlandıranlara maddi cəhətdən sıxıntısı olub qatılan çevrəmizdən insanların şahidi olmamışıqmı? Peyğəmbər salavatullah hədisi şərifdə buyurur, Səyati zamanun ələnnas, bir vaxt gələcək bəzi insanlar bu halla qarşılaşacaq. Dinuhum dərahinuhum, onların dinləri, onların pulları qarşılığında olacaq. Pul qarşılığında əqidə dəyişənlər olacaq, pul qarşılığında dinin satanlar olacaq. Yəni, nəticə etibarı ilə baxsaq, bir neçə şey var ki, bir neçə kəsdə olsa yaxşıdır, Peyğəmbər salavatullah sayır. Deyir, məsələn, səbir ümumilikdə yaxşı bir şeydir, amma bu yoxsul insanlarda olsa daha yaxşı olar. Səxavət, mərhəmət hissi, əlaçıqlıq, cömərdlik. Bunlar çox gözəl bir şeylərdir. Kimliyindən asılı olmayaraq, amma deyir, imkanlı insanlarda olsa daha yaxşı olar. Məsələn, yoxsul insana əl açanda bir manat verəndə, imkanlı zəngin, məsələn, əl açıq olsa 100 manat verər. Nə gözəl olar. Ehtiyaclı insanlar öz ehtiyaclarını. Yoxsulluq da imtahandır, zənginlik də imtahandır. Yoxsulluqda insan səbri ilə, zənginlikdə isə səxavəti ilə. Allah birini sənin qapıya göndərər, Allah dostu olar. Görüm onu necə yola salarsan. Nə bada, nə bada verməsəndə acı sözlə, acı dillə onu yola salma. Eşidibsiz, o Loğman-ı Həkim oğlu ilə həm söhbət olanda, oğlu atasından soruşur ki, atacan, xəstiyə nə xeyirlidir, nə vermək olar, nə vermək olmaz? Deyir oğlum, nə verirsən ver, acı söz vermə, onu acılama, onu narahat eləmə. Bu sözün özü də həm sədəqə ola bilər, gözəl söz ki, deyirlər sədəqədir, ola bilər sən sözünlə dərd olasan, qəm olasan, qüstə olasan, yəni onlara səbəb olasan. Ona görə bizim qapımıza Allah kimisə yönəldibsə, verə biliriksə istədiyini, ehtiyacını təmin edib yola sala biliriksə nə xoşalımıza. Əgər o imkanda deyilsənsə, o durumda deyilsənsə, onu acılama. Onu xoş sözlə, gözəl sözlərlə, gözəl rəftarla, gözəl əxlaqla yola sal. Çünki leysəddin illəl hub. Din sevgi, məhəbbətdən başqa bir şeydir. Niyə görə Peyğəmbər
və məsumları görənlər onlara tərəf gəlirdi. Çünki onlarda ilahi bir eşq var idi, ilahi mərhəmət var idi, duyğu var idi. İnsanlar bu günləri səmimiyyətin, o sevginin, məhəbbətin diləncisidir. Ona görə hədislərdə bizə tövsiyə olunur, mənim xüsusilə qız övladı olan qardaşlarıma, əzizlərimə də sözüm, gərək ata o sevgini qız övladına aşlaya bilsin. Əsla onunla acı dillə danışma, tün xasiyyətlə rəftar eləmə, qoy elə ilk sevgini səndən görsün. Əmin olasan, əgər onu ona verə bilməsin, ötürə bilməsin, onun kənarda, onun axtarışına çıxanda onun üçün xoş nəticələrlə nəticələnməyəcək. Ona görə dinimiz sevgi məhəbbət dinidir və dinimizin bugünkü mövzumuzsa həya mövzusu olduğundan daima biz bunu yadımızda saxlamalıyıq. Allahla həya, Peyğəmbər, məsumlarla və bunu həmişə yadımızda saxlamalıyıq. Və əminliklə bunu söyləyirəm ki, bu ayət-i şərifə hər birimizin yadında olsa, وَهُوَ مَعْكُمْ اَيْنَ مَا كُنْتُمْ Harada olursunuzsa olun, Allah sizinlədir. وَاللَّهُ بِمَا تَعْمَلُونَ بَصِيرٌ Və sizin bütün etdiklərinizi O görür. İnan, sən düzələrsən. Sən düzəlsən, çevrəni düzəldərsən. Çevrən düzəlsə, qonşular, qohumlar, kənd, qəsəbə düzələr. Peyğəmbər alıb Peyğəmbərə sələvat şükür edən. Allahumma salli ala Muhammad Mən məcbur oldum qısa bir haşiyə çıxım. Şəhadət günləri dördü, şəhadət günləri biraz təbəssüm eləmək olmur ədəb və həyadan. Allah bu yaşlı babalarımıza taat çəkmirik, məscidimizin simalarıdır. Dünyasını dəyişənlər, Səbzəli kişi olub, Mahmud Ali kişi olub, burada olardılar. Amma bugün onlar aramızda yoxdur, Allah onlara da rəhmət eləsin. Amin. Düzdür, biz indi onlara rəhmət deyirik, bir vaxt olacaq bizə rəhmət deyəcəklər. Dünya budur da, mənim yadımdadır, biz 17-18 il olar bu məsciddə elə 21 yaşdan xidmət deyik, Allah qəbul eləsin. Onlar burada sağ olanda, bu sağ olan axsaqqallarımız təki deyirdim Allah onlara ömür versin, canların sağ eləsin. Amma nə edək ki, ömür sürətlə zaman, vaxt keçir. İndi bir zaman ömürlərinə, can sağlıqlarına dua etdiyim axsaqqallarımıza indi rəhmət olsun deyirik. Allah təki bizə də belə nur simalı insanlarla rəhmət oxunmağı hər birimizə nəsib eləsin inşallah. Hava soyuq olanda bu yaşlı yaşla əlaqədar görsən, deyir, üşüyürük, soyuqdur. Yəni, biraz vaxtından əvvəl bu istili məsələsinə görə bu istipolu qoşmuşum. İki gün bundan öncə qoşanda dedim, mən cümədə indidən narahatam ki, belə də səslə qulaq asıb biraz deyirlər, səsim yuxuya meyillidir, hipnoza meyillidir. Danışanda biri deyir, adamın yuxusu gəlir. İndi biraz səsimiz, biraz da aşağıdan isti. Baxıram, əksəriyyətiz elə məstixumar olmuşsunuz, elə yuxlayırsınız. İnanmıram, bu nəzərdə tutduğum, bu mütali elədiklərimi axıra çatdıram. O yerici dəyişməkdən də bilirəm ki, özü çalışırsan ki, bir yuxu qaçırdasan, amma siz məni gördüyünüz üçün mən də hamınızı bir-bir görürəm. O qardaşımız, əzizimiz buradadır. Da, ad çəkmirəm, özü bilir, amma mövzuya uyğun olduğundan deyirəm. Bu əvvəl minbərimiz buradaydı. Biraz təmir bərpa işlərindən sonra yerini dəyişmişik. Bir neçə nəfər qardaş bilir kimdən danışırıq. Yəni, özü də bilir ki, bunu eyv və nöqsan naminə yox, amma mövzuya uyğun olduğundan danışıram. Bu, Allah saxlamış, biraz elə mürgüləməyə meyillidir. İndi də aramızdadır, burada deyil, indi də mürgüləyir, Allah səlamət eləsin. Deməli, xütbə olanda bu həmişə də gəlirdi üzbə-üz
Biz otururuq burada minbərdə. Bu da üzbəüz əyləşirdi. Heç xütbə axıra çatmamış mürgüləyir. Hərdən bir yanındakına bir də indi bədən dili ilə bir işarət eləyirdim. Onu bir dümsüyləyirdi, bu ayılırdı. Axır bir gün xütbənin ortasında özümü saxlaya bilmədim. Dedim, ay filan kəs. Onsuz da yatırsan. Heç olmasa bari gəl bu minbərin altında mən səni görməyim. Yəni üzbəüz baxa-baxa yatırsan mən nə danışım? Allah səni saxla. Ona görə gərək cümə günləri nəzərə alaq bu istifol məsələsinə görə baxıram mürgüləyirsiniz. Peyğəmbər alı peyğəmbərə və xüsusilə bu mürgüləyənlərin mürgüsü qaçsın deyə bir Muhammed o alı Muhammedə bir Muhammedi salavat. Bəli, mövzumuz İslamda həyadır. Həya İslamın ziynətidir. Hətta həyası olmayanın dini olmaz deyə söyləyiblər. Allah rəhmət eləsin Ayətullah Şeyx Şüştəri ağanı. Onun haqqında yazırlar, bir gün ondan soruşurlar. O ariflərin, zahidlərin, abidlərin yolunu gedəndə tələbələr ustaddan soruşur ki, məsələn, hansı əməlin sənə səbəb olub gəlib bu məqama çatmışsan, bu mənəviyyat aləmini dərk eləmişsən. O deyir, mənim 7 yaşım var idi, mən bir gün daim gildiydim. Allah imanlı kişilərə rəhmət eləsin, qalanlara bərəkətli ömür versin. Deyir, mən bir gecə, bir gün daim gildə qalırdım, mənim 7 yaşım var idi. Deyir, gecənin bir yarısı ayıldım, gördüm daim ibadət mihrabında əbası, qəbası, əmmaməsi ibadət eləyir, Allahla razını yaz, danışır, kövrəlir, ağlayır. Deyir, mən də özümdən ixtiyarsız gəldim, nə namazın sözlərini biləm, nə qaydasını biləm, gəldim gecənin bir aləmi oturdum daimin yanında. Daim dua eləyir, mən də yanındayım. Deyir, duasın əməlləri bitirəndə, dedi, niyə oyanmışam bu gecənin vaxtı? Deyir, səsi eşitdim, gəldim, mən də istəyirəm, qılam, dua edəm. Deyir, daim mənə dedi, hələ sənin yaşın azdır. Hələ 7, deyir, o vaxtı mənim 7 yaşım var idi. Deyir, mən gəldim, ikinci gecə eyni həmin hadisə, yenə gecənin bir aləmi oyandım. Gördüm, daim dua edir, namaz qılır, ibadət edir. Yenə gəldim, dayandım daimin yanında. Deyir, sözləri də bilmirəm. Deyir, ilk mənim mənəviyyat aləminə ürucum daim vasitəsilə və bir də bu sözlə. Deyir, mənə balaca bir zikir verdi. Dedi ki, sən bunu denən və daima bunun mənasını düşün. Əminliklə, hər kəs əgər elə çox qısa bir zikirdir, yol gedə-gedə deyə bilərsən, yerində sən yatmağa hazırlaşırsan deyə bilərsən, qunutda, rükuda, səcdədə də dua kimi deyə bilərsən. Deyir, daim bir zikir verdi mənə, dedi ki, bunu çox denəm. Ya haziru, ya nazir. Ya hazir, hazir, yəni hər yerdə olan, nazir də görən, nəzarət eləyən. Allahın nisbətdə olan sifatlarından. Ey o Allah ki, hər yerdə mənimlənsən, ey o Allah ki, bütün işlərimə nəzarət edirsən. Yəni, əgər insan doğrudan da hər yerdə ayət şərifə, hədid surəsi ayət 4 oxuduq, və huvə məkum eynəma kuntum, harada varsız Allah da orada var, inan, sən günah eləməzsən. İnsan niyə günaha mürtəkib olur, niyə günah eləyir? Allah yaddan çıxır. O görürsən, günah eləyib biraz özünə gələndə, mənəviyyat toplayanda xəcalət çəkirsən. Özün-özündən utanırsan, elədiyin hərəkətdən, danışdığın sözdən utanırsan, həya hissi, inanın, bu həya o qədər mühümdür ki, bəzən cavanlar olub tövbə eləməyə gəlirlər. Bugün səhər də bir nəfər
cavan gəlmişdi, tövbə eləyirdi, istiğfar eləyirdi. Ağlaya-ağlaya deyir ki, mən günahın nə olduğunu bilirəm. Deyim ki, elədiyim işi bilmirəm, yox, bilirəm. Amma bilə-bilə yenə eləyirəm. Tövbə də etmişəm, bir neçə dəfə pozmuşam. Amma daha bu dəfə elə bir hala gəlib ki, tövbə eləməyə xəcalət çəkirəm. Biləm ki, söz verəcəm, amma sözümü tuta bilməyəcəm. Amma yenə gəlmişəm, çünki mən o günahı eləmək istəmirəm. Amma günah anında da sanki özümdə olmuram. Yəni, bir cavan da ağlaya-ağlaya bunu itiraf eləyir. Ona görə əminliklə mən sizə söyləyim. Baxın, insan bəzi işləri cəmaat içində görmür. Niyə? Həya hissi var. O məhrəm məsələlərdə bildiz nələr deyirəm. Həyadan doğrudur. Amma görürsən, həyası olmayan səhnədə o şeylər eləyir. Çünki artıq onda həya yoxdur. Həyanın öncəsi iffətdir. Həya iffət insandan gedəndən sonra insan təkliklə ictima halı fərq eləməz. Təklikdə oldu yoxsa cəmaat arasında olsun. Çünki həya və iffət insanı o pis və rəzil xüsusiyyətlərdən çəkindirir. Məsələn, görürsən, biri-birindən həya eləyəndə yanında siqaret çəkmir. İndi demirəm, ha, istəqfirli biri-birinin yanında çəkirsə həyası yoxdur, o mənada yox. Amma görürsən, ata ilə oğul arasında bir pərdə var. Amma o götürüləndən sonra ata oğlundan siqaret alır, oğul atasından siqaret alır, çəkir. Yəni, bu şeylər biraz yol verilməz məsələlərdir. Bizim dinimizdə bizi ucaldan və yüksəldən səbəblərin başlıcasında həya durur. Allah qız övladlarımızı, analarımızı, xanımlarımızı, bacılarımızı xanım Zəhra salamullah əleyhanın həya və iffətindən ayrı salmasın inşallah. Hədislərdə varımızdır, qeyd olunub ki, insan əgər nələrdənsə həya edib günahlardan çəkinərsə, Allah onun o pis əməllərini, günahlarını yaxşıya çevirər. Gərək insan doğrudan da iman mərhələsində yüksəlişi üçün yüksək həyaya sahib olsun, həyaya yiyələnsin. Ayət-i şərifə var Qur'an-ı Kerimdə, Furqan surəsinin 71-ci ayəsində, يُبَدِّلُ اللّٰهُ سَيِّعَاتِهِمْ حَسَنَاتِ وَكَانَ اللّٰهُ غَفُورٌ رَحِيمًا Allah onların pis işlərini yaxşıya çevirər, çünki həqiqətən Allah bağışlayan və mehribandır. Bizim çox mərhəmətli Allahımız var. Son bir hədis deyib, onunla da sözümü tamamlayacağım. Qeyd etdik ki, həya İslamın libasıdır. Necə geyim bizi eyv və nöqsanlarımızı örtür, gizlədir, həya da insanı günahdan saxlayır. Səfinətül Bəhar əsərində kitabında birinci cild İmam Əli əleyhissalamdan belə bir hədisi şərif günümüzə gəlib çıxır. Mən kəsurə kəlamuhu kəsurə xatavuh. Həzrət buyurur, kimin danışığı çox olsa, səhvi nöqsanı xətası da çox olar. Yəni, bizim əslində dinləməyimiz danışmağımızdan daha çox olmalıdır. Allah bizə bir ağız, amma iki qulaq vermiş. Yəni, dinləməyimiz danışmağımızdan daha çox olmalıdır. Hətta bizim klassiklərimizdə Nizami Gəncəvinin əsərlərində, sözlərində çoxlarımızın dilinin əzbəridir, deyir, danışmaq gümüşdürsə, susmaq, bəli, qızıldır. Ona görə susmağı bacarmalısan, dinləməyi bacarmalısan, dinləmək özü bir mədəniyyət növüdür. Görsən, o ağzı açırsan, elə sözü bitirməmiş qabağındakı sözü kəsir. Elə hər danışmaq fikri bitirməmiş sözü kəsir.
Yəni insanın dinləmə mədəniyyəti olduqda qarşı tərəfin təbii ki sözünə sona qədər diqqət və ehtiram saygı göstərməyə bacarmalıdır. Bəli, zərurət yaranar, üzrxahlıq eləyib fikrə əlavə, müdaxilə və yaxud da münasibət bildirə bilərsən. Amma dinləmə qabiliyyətinə də yiyələnməlisən. Buyurur, mən kəthürə kəlamuhu, kəthürə xatauh, danışığı çox olanın səhvi xətası da çox olar. Və mən kəsürə xatauhu qallə həyauhu, səhvi xətası da çox olanın həyası azalar. Deyə bilərsiniz ki, səhvin çoxluğu ilə həyanın azalmasının nə əlaqəsi? Baxın, insan təzə-təzə yalan danışanda üzü qızarır, gözün qaçırdır, nə yerə baxır, sağa bir sola baxır. Amma bir neçə dəfə yalanı danışandan sonra gözün içinə elə baxır, sən onun gözünə baxmaq utanırsan. Nə rəngi dəyişir, nə ruhu dəyişir. Yalanı elə peşəkarcasına danışır, düz danışan yetim qalıb burada, ona inanmırsan, yalancıya deyirsən, bu gözəldir, elə bu düz deyir. Yəni, insanın həyası da gedir. Artıq yalan onun üçün adiləşir. Bir dəfə cürət tapır başqasının qeybətini eləməyə. İki dəfə, üç dəfə sonra adi halalı. Elə vərdiş eləyir, qeybət eləməsə ürək sıxılır, elə narahat olur. وَمَنْ كَثُرَ خَطَاءُهُ قَلَّ حَيَاءُهُ İmam Əli Aleyhisselam buyurur ki, xətası çox olanın həyası azalar. وَمَنْ قَلَّ حَيَاءُهُ قَلَّ وَرَاءُهُ Çox doğrudan qızıl misralardır. Həyası azalanında təqvası azalar. Məsələn, görürsən, ibadətdədir, amma əvvəl-əvvəl gizli nərd oynayır, məsələn. Sonra biraz, indi aşkara görürsən, namazdan çıxır, gedir orada da nərdə, məsələn. Namazda heç o qədər qalmır, məsələn, 101-də saatlarla, məsələn. Burada zikr eləyəndə, birinci namaz qılır, ikincisinə hövsələsi çatmır. Furada qılır, çıxır kənara, amma neçə saat görürsən ki, biraz bu bizim dərdli yerlərimizdəndir. Yəni, biz gərək birinci özümüzü düzəldək, sonra başqalarından umacağımız olsun. Biz özümüzü düzəldə bilməsək, inanın, biz çevrəmizə təsir gücə malik ola bilmərik. Amma buyurur ki, həyası azalanın təqvası azalar. وَمَنْ قَلَّ وَرَعَهُ وَرَعُهُ مَاتَ قَلْبُهُ Həzrət buyurur ki, təqvası azalanın da qəlbi ölər. وَمَنْ مَاتَ قَلْبُهُ دَخَلَنْ نَارَ Qəlbi ölənin də yeri cəhənnəm olar. Ora daxil olar. Allah bu anlardan qorusun. Deməli, hədisi qısaca xülasa deyək, xətası, deməli, danışığı çox olanın xətası çox olar, xətası çox olanın həyası azalar, həyası azalanın təqvası azalar və təqvası azalanın mərhələ-mərhələ, zaman-zaman qəlbi ölər. Qəlb öləndə namaz qəzaya gedər. Qəlb öləndə namazı qəzaya verəndə narahat olmazsan. Azan gedə-gedə, deyirsən, hələ vaxta var da, qılaram. Vaxtı da keçir, heç narahat olmursan. Deyirsən, əşəc eləsi var, heç qılmır, mən yenə arada qıllam. Mən bir dəfə bir şahid oldum, yaşlıdır, hələ də sağdır. Bu, Allah saxlamış da dayanmır da başlayanda. Yəni, cümlədə virgül ancaq nöqtədən, nə bilim, istifadə eləmir. Bir gün məscid əhli dedi ki, biz utanırıq, yaşı da var. Bizim məsciddə dörə, bir-birizə baxmıyor sizi. Yəni, burada dörə, indi başqa bir yerdə olub. Dedilər ki, tanıdığımlarımdan idi. Dedilər, biz bu deyə bilmirik. Bari sən buna de ki, bu qədər məsciddə gələndə dünya söhbətləri eləmək olmaz. Qəzaları var, qəzalarından qılsın da, biraz da tövbəkardır, yaşıdır. Gəldim, dedim, ayacan, biraz da bizə simsaldı, qohumluğu çatır, yaşlıydı. Bir şirin dillə gərək,
yaşlı insanlara sözü elə deyəsən, qəlbinə toxunmayasan. Qəlb Allahın hərəmidir. Nə bağlı da bir qəlb sındırasan. Bilmək olmaz, bəlkə heç onu qəlbini almamış o dünyasını dəyişər, bütün əməllərin gedər, heç faydası da olmaz. Şirin dillə, bilirəm də ki, bir neçə il qəzası da vardı, tanıdığım birisidir. Dedim, ay həcəmi, Allah səni saxlasın, belə danışmaq da gözəldir, amma bundan gözəldir, Allah səni oradan ayırıb gətirib burada, buraya can gətirib, məhcidə can gəlib çıxmışsan. Bari bu vaxtın olanda, özdə namazdan bir saat, iki saat qabaq gəlirsən məhcidə, bu qəzalarından da qındı. Dedi, Allah gördü, qoca kişiyə, mənə gündəliyi qılmam, heç eləsi var, heç onu da qılmır. Yəni, qəzaları qılma fikri yoxdur adamın. Yəni ki, elə deyir, gündəliyi qılmam, Allah da, heç eləsi var, heç bunu da qılmır. Ona görə, sözün həqiqi mənasında o qəlb öləndə o hadisələr adiləşir. Adiləşir, gərək o cür olmasın. Allah cümləmizə həyalı olmağı nəsib eləsin. Amin. Mən bugün deyəsən biraz çox danışdım, gördüm, amma əslində o mütaliə elədiklərimin bir çoxun danışmadığım, araya biraz elə o yumruq hisslərdən əlavə elədim ki, yuxuzu qaçırdım. Yəni mən elə bu 42 dəqiqəni, 45 dəqiqəni elə çalışdım bir nələrsə sizə təhvil verim. İnşallah növbəti cümə üçün bir şey fikirləşərim. Elə bilirəm soyuq olsa biraz yaxşı olar. İlahi Pərvərdigara, danışdıqlarımızı ilk öncə özümə deyirəm nəfsimdə və sonra bizi eşidən dəyərli möhtərəm müsəlmanların qəlbində, ruhunda təsirli kəlamlar qərar verginə. Amin. İlahi Pərvərdigara, cümləmizə sənin kəlamı, Quran-ı kərimi oxuyub əməl edənlərdən qərar verginə. Amin. İlahi, öz izzət və xatiri izzətimizi, cəlalımızı, hörmətimizi əlimizdən alma günə. Allah bu təbəssümü, bu səmimiyyəti, bu birliyi, bu vəhdəti əlimizdən alma günə. Xalqımızı, millətimizi, cəmiyyətimizi, xüsusilə ailələrdə, xanım, kişi, övlad, valideyn məsələlərində Allah mehribanlığı bizlərə qismət elə. Amin. İlahi, dünyasını dəyişən ata-analarımız var. Haqqı boynumuzda olan ustad-ı müəllimlər, qonşular, qohumlar olub haqq dərgahındadırlar. Allah onların ruhlarını bizdən razı qərar ver. Amin. Allahım, şəhidlərimizə rəhmət elə. Amin. Atalarına, analarına səbir ver. Amin. Canlı şəhidlərimiz olan qazilərimizə acil şifa, mərhəmət elə. Amin. Rəşadətli ordumuzu ağla gələr gəlməz xəta bəlalardan amanda saxla. Amin. Allah ölərki günədək bir göz qırpımı belə nəfsimizlə bizi başlı başına buraxma günə. Amin. Allah zindanda olan qardaşlarımıza cismanı azadlıq nəsib et günə. Amin. Allah aylardır Qəzzədə, Fələstində o körpə balalar, hamımızın o üzr istəyirəm, balası, övladı, barmağı biraz zədələnəndə Allah, hansı hala qaldıq sənə bəlli. Amma o körpə balalar soyuqda, bu havada qətlamlara məluz qalıblar. Allah müsəlmanların izzət və qüdrətini günü-gündən artır günə. Dinimizə, məzhəbimizə, İslamımıza, ümmətə uzanan əlləri məhv-i nabud et günə. Cümlə zalimlar hidayət olarsa, hidayət, hidayət olmazlarsa Allah onları məhv et günə. Zəmanə imamımızın zuhurunda təcil et günə. Bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar ver günə. Etdiyimiz duaların qəbuluna, zəmanə imamımızın zuhurunun təcilinə, Peyğəmbər alı Peyğəmbərə üç ucalı sələvat zikr elə. Allahümme sələvat əmələ alı Peyğəmbərə üçün zəmanə sələvat zikr elə. Allahümme sələvat əmələ alı Peyğəmbərə. Ağamızın oğlamızın zaman alanı zuhurunun təcilinə sələvat zikr. Allah şəhidlərimiz, vətən şəhidlərimiz, bahir, dünyada,
insanlarımız iman ediyorsa namaz işte. Allahümme salli ala Muhammed. Vatanımızın çeşim burnu nasıl yazdıklarını, yerin gövbe arasına, düşmanların hilesinden, meşkına, amanla kalmalarından ötürü selamaz işte. Allahümme salli ala Muhammed. Merizelerimiz var, derdi bilinen bilinmeyen hastalarımız var, gazilerimiz var, meslimizin aksakalı Mehmet Ağdağımız var, acı şifa takmalarından ötürü selamaz işini. Allahümme selamlar, aleyhümme. Bir İslam'ın kuvvetlenmesinden ötürü, bir düşmanlarından yırtmasından ötürü selamaz işini. Allahümme selamlar, aleyhümme. Merhum Atışan Ağabeyimiz olmaz diye. Dünyadan küsün alimlerimizin ruhlarını şad olmasın. Kalan alimlerimizin özlerini, ailelerini, ömürlerini, bereket bulmalarından ötürü selamaz işini. Amen. Salli ala Muhammed. Aleyhi Muhammed. Kur'an-ı Kerim'den, ehl-i beytten ayrı düşmeye selamaz işini. Amen. Salli ala Muhammed. Aleyhi Muhammed. Kıldığımız namazlardır, ettiğimiz dualardır, çevirdiğimiz salatlardır, mahallelerde kalmış olmasından ötürü selavat. Allahümme selamet, Muhammed, aleyhi kıyamet peygamber var, peygamberin, ehl-i beytimizin, mehsusen Rabbimizin huzurunda hezabetli olmaya selavat işini. Allahümme selamet, Muhammed, aleyhi Muhammed. Hacı rehberliğiyle cemaat namazını kıldırdı, mevzelerle, hutbelerle bizi feyze sattırdılar. Özleri, mahallelerin selamatlığına selavaz işte. Allahümme selam.